Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Respublika qay yolu üstündən Sentralnaya gedən, Binəqədi Sentralnaya gedən yolun üstündən təxmini 400-500, maksimum 600 metr məsafədə 3 sotun içində şəxsi inşa olunmuş 3 otaqlı tam təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram, bu ev. Öz ev sahibi özünə şəxsi inşa elətdirib, yəni qapının ağzına qədər, demək olar, yolun çox hissəsi, hörmətli izləyicilər, asfaltlı bir hissəsi quruntavoydu. Ev həqiqətən çox gözəl inşa olunub, indi içinin təmiri də tam təmiridir. Çölündə kosmetik xərclərə ehtiyac var. Çöl elə çox xərc aparan deyil, amma əsas evin içi təmirlidir. Gördüyünüz kimi bura həyət yanı sahəsidir, giriş darvazası eni genişdir. Gördüyünüz kimi də həyətə heç bir pəncərə baxmır. Bu da evin xarici görünüşüdür. Evi demək olar, hörmətli izləyicilər, evi inşa elətdiyinə görə fundamentində, kəmərlərində baxımba verib, özü belə saxlayıb ki, bunu qırmaq istəyirdi. Sonra bir də alan adam gəlib görsün, həm kəmərlərin, həm fundamentin, həm rahat görə bilər. Demək, buradan bu hissəsi qarış hissəsidir. Burada aşağıda da hündürlüyü var deyə, yayda zatda oturmasın, burada istədiyiniz bir şərait yarada bilərsiniz, yay mətbəxi izadı, yayda oturmasın. İstədi şərait yara bilək. Yuxarında belə izolyasiya eləyib ev sahibi iki dəfə artıq. Altından da belə qubqalar yerləşdirib, soyuğun qabağını almaqdan ötürü. Demək, bu aşağıya da kombiləri, bir də pitmunutkanı qoydurub, burada su çəni ehtiyacını qoydurub. Yəni, hər şey qaydasındadır. Evin təmirində də heç problem yoxdur. Qoşadaşdan inşa olunub. Gördüyünüz kimi də fundamentləri də özlə perqarutqası belə qoşadaşdan belə hamısı qaydasında vurulub. Evə həqiqətən ev sahibi keyfiyyətində problem yoxdur. Şəxsi elətdirib, özünə şəxsi tikib, həyət geniş, ürək açan, havası çox gözəl təmizdir, hündür yerdədir, hörmətli izləyicilər. Havası həqiqətən yayda heç burada konserini işlətməyə ehtiyac olmur. Yəni, bunu nəzərdə çatdırıq. Həyətiyanın sahəni buradan bir də belə çəkirəm. Gördüyünüz kimi həyətiyanın sahəsi geniş, əlverişdir. Bu pləkənlər də elə çox xərc aparmır. Yəni, həyət bazadır. Güc-çək, ağac əşə bilərsiniz. Dəmişdir. Burada indi keçirik, hörmətli izləyəcək, evin içinin təmirlə tanış olaqım. Buradan keçirik, təmir super. Aboylar, işıqa boylardır. Işıqlı aboylardan istifadə olurlar, asıqa boylardan. Həm də bağlı aboylardır. Gördüyünüz kimi, hörmətli izləyicilər, bax dəhlizi 2 metr eyni. Girən kimi burada sağ tərəfdə geniş mətbəx. Mətbəx haradasa 16-18 kvadratdır. Gördüyünüz kimi, baxın, bax mətbəxi. Evin təmiri əla. Mətbəx mebelləri membrandan yığılıb. Yəni, bunu nəzərdə çatdırın. Bu ev, hörmətli izləyicilər, əşyalı da satıla bilər. Yəni, ev sahibi əşyalı da satmaq istəyir, amma biz burada əşyasız qiymətini qoyacaq. Bu nəzərdə çatdırın. Sonra indi almaq istəyən, əşyalı almaq istəyən ayrıca danışa bilərlər. Bura qonaq otağı. 4-ün 6-ya 24 kvadratlıq, genişliyi 4 metr geniş. Bu gördüyünüz kimi də göz qabağındadır. Bunlar hamısı əlişlərdir. Aboylar Almaniyanın aboylarıdır. Yuxarılar hamısı əlişlərdir. Gördüyünüz kimi, yəni alınma deyil də əlinə çəkilib. Yəni, bunu nəzərdə çatdırım, hörmətli izləyicilər. 4-ün 6-ya, 24 kvadrat, eni də yaxşıdır, uzunluğu da yaxşıdır. Qapılardır, yəni keyfiyyətli qapılardan istifadə olunub. Keçən indi, hörmətli izləyicilər, obru otaqlarla tanış olaq. Ev çip evdir, yəni titrəməsi yoxdur. Burada sağ tərəfdə, dəhlizin sonuna yaxın, sağ tərəfdə. Gördünüz ki, bura, baxın, hamam, sağımızda ikisi bir yer var. Təmir qaydasında, gördünüz, hörmətli izləyicilər, keyfiyyətli təmir olunub evin içi. Burada bir uşaq otağıdır, hörmətli izləyicilər. Gördünüz ki, uşaq otağı da geniş, təxmini haradasa 3 metrin 5 metr, 6 metr olar. 5 metr, 15-16 kvadrat var da, belə deyək. Baxın. Evin bütün pəncərlərindən tam rahat evin içində işıq düşür. Havasında dəyişmək tam rahatdır. Burada yenə bir 16 kvadratlıq
geniş yataq otağıdır. Bütün burada nə varsa, hörmətli izləyicilər, hamısı demək olar əl işlərdir yuxarılarda. Çəkilmə ilə, yəni alınma deyil. Evin keyfiyyətdə, qaydasında, yəni bu evi başı çıxan adam hörmətli izləyicilər, evdən başı çıxan adam gəlib bu evin şəxsi tikilini özü görə bilər. Yəni ki, biləcək ki, bu ev həqiqətən çox keyfiyyətli bir evdir, təmiri keyfiyyətlidir. Kombindən mətbəx mebilləri, yəni boş vəziyyətdə qalır, bunu nəzərdə satdırın. Qalan mebillərdə danışıqdan asılı mebillərdir, demək olar. Sağlam vəziyyətdədir. Hörmətli izləyicilər, YouTube-da seç, al, əmlak, yəni seçin, alın. Kanalına daxil olursunuz, kanala daxil olduqdan sonra videolar bölməsi var, orada daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın. Zəng vuran zaman kimlərsə evin satmaq istəyirsə 055-389-3808 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, bu evin start qiyməti demək 3 sotun içində şəxsi inşa olunmuş, yoldan da 560 metr məsafədə, yolda çox, demək olar, çox asfaltdır. Start qiymət 82 min manatdır. Real adı olsa indirim olmağına olacaq, birbaşa sahibinə görüşəcəksiniz. Son sözü qiymətləri də ev sahibi deyəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim olsa Allah xeyrin versin. Amin.